Salam, kanalıma xoş gəlmisiniz. Bugün sizlərə bizi qrip, öskürək, boğaz şişməsi, iltihaplanma kimi bir çox xəstəlikdən qoruyan təbii bir antibiotik hazırlayacağıq. İçində kimyasal heç bir şey yoxdur. Sadəcə bizə, bədənimizə xeyri olan, immunitetimizi gücləndirən bir qarışım hazırlayacağıq. Hamısı da təbii, hamının evində olan təbii şeylərdən hazırlayacağıq. Elə isə başlayaq hazırlanmasına. Bunun üçün bizə lazım olanlar bal lazımdır. Balda təbii bal lazımdır. Yəni gedib də içinə bir çox qatqılar qatılmış bal deyil, bizə təbii bal lazımdır. Hardasa 3 qaşıq bal. Yəni onu öz istəyinizə görə artırıb azalda bilirsiniz. 1 qaşıq zəncəfil, 1 qaşıq darçın, yəni tarçın əlavə edəcəyik və üzərinə yarım limonu sıxacağıq. Əgər tarçın və zəncəfil belə toz halında deyil, daha bitkinin özü varsa, yəni çubuq halında varsa, o daha da yaxşı olar. Bizdə belə toz halında aldığım üçün toz halında istifadə edirəm və gördüyünüz kimi yaxşıca hamısını bir-birinə qarışdırıram və qarışımımız hazırdır. Bu qarışımı istəsəniz belə 1 qaşıq alıb içə də bilərsiniz. Mən qaynar suyun içərisinə əlavə edib qarışdırıb, yəni bir çay kimi qarışdırıb elə içirəm. Evdə yoldaşıma və bizə gələn insanlara da içirdirəm. Çünki faydası həddindən artıq çoxdur. Sizi belə deyim, immunitetinizi gücləndirəcək, qripdən və bir çox xəstəlikdən qoruyacaq. Videomuz buraya qədər idi. Videoyu bəyənməyi və kanalıma abunə olmayı unutmayın. Görüşənədək.